Hörmətli dostlar, əziz tamaşaçılar, sizi salamlayıram. 10 aprel 2024-cü il Alanya mərkəzdəyəm. Dünyanın ən gözəl şəhərlərindən biri olan Alanyadayıq, Alanyada yaşayırıq və bugün sizə Alanyanın mərkəzini, sahili, burada yax limanıdır. Bu gördüyünüz bina bələdiyyənin binasıdır. Bələdiyyənin arxa tərəfi burada xalq plajıdır. Baxın nə qədər adamlar var. Qarşıda mayak yerləşir. Burada çoxlu tur yaxtaları, Alanya qalası, yuxarıda gözəl mənzərə və bugün burada biraz hərəkət edəcəyik. Bugün həm də dünya müsəlmanlarının mübarək bayramı olan Ramazan bayramıdır. Oruçluq, bir aylıq oruçluq bitdi. Bu münasibətlə hamını təbrik edirəm. Bütün oruç tutanları, tutmayanları, bütün müsəlmanları bu bayram münasibəti ilə ürəkdən təbrik edirəm. İnşallah Allah hər kəsə yeni belə bayramlara çıxmağı nəsib eləsin, qismət eləsin inşallah. Bayramınız bir daha mübarək olsun. Mən isə bələdiyyənin arxa tərəfindən başlayaraq sahil boyu hərəkət edəcəm. Nə var, nə yox göstərəcəm sizə. Plajda da yəni çoxlu adamlar var. Ümumiyyətcə bayram günləri Türkiyədə 9 gün, yəni 6 bazarda olmaqla bərabər 9 gün qeyri iş günüdür. Ona görə insanlar müxtəlif şəhərlərdən turizm yerlərinə, məmləkətlərinə, öz şəhərlərinə axın eləyirlər istirahat üçün. Alanyaya da gələnlər çoxdur. Və ona görə çimərliklər də artıq dolmağa başlayıb. Ümumiyyətcə aprel ayı sezonun açılışıdır, açılan ayıdır, otellərin açıldığı aylardır. Artıq may ayında demək olar ki, bütün o otellər fəaliyyətini bərpa eləyirlər. Burada da mısırcı var, qızardılmış, suda bişirilmiş qarğıdalı satılır. Burada da baxın, balıqçı təknələri yavaş-yavaş balıqçı təknələri, tur təknələrini əvəz eləyir. Yəni katerlər, qayıqlar. Alanyanın mərkəzi bu hissəsi inşallah təmir olunacaq və daha gözəl, daha səviyyəli bir yerə çevriləcək. Hal-hazırda Oba sahili çox müasir düzəldilib, çox qəşəng. Yəni bitiminə az qalıb. İnşallah ora bitsin. Oradan videom olacaq. Çox böyük bir sahili var Obanın. Demək olar ki, sıfırdan təmir olundu oralar. Burada da baxın, balaca yaxtalar doğum günləri partisi qeyd eləmək təklif eləyirlər. Özəl, sadəcə sizin gəzə biləcəyiniz turlar təklif eləyirlər. Çox qəşəngdir Alanya. Havanın temperaturu 23 dərəcədir. Saatda saat 1, 2, 3-də haradasa 24-25 dərəcəyə qədər yüksəlir. Burada da qardaş buzlu badəm satır. Buzlu badam. Belə maraqlı yaxtalar var, tur gəmiləri var. Bu isə StarCraft-dır. Ən böyük tur gəmisidir. Orada yeni il partiləri keçirilir. Müxtəlif tədbirlər olur, böyük tədbirlər. Əgər məsələ 50, 60, 100, yəni çox qonağınız varsa bu gəmini kirayə götürüb ondan istifadə edə bilərsiniz. Burada da təbii meyvə şirələri satılır. Faytonun içində. Qarşı tərəfdə bizdə Barlar Sokağı yerləşir. Biraz içəridədir. Barlar Sokağın dənizə tərəf baxan, biz tərəfə baxan hissəsi isə baxın burdan görə La Luna restoran, Marina restoran, Picasso Port restoran, bir çox məşhur restoranlar var. Bu isə StarCraft gəmisinin girişidir. Çox böyük gəmidir. 1, 2, 3, 3 mərtəbəlidir. Çox böyük, qəşəng gəmi var. Burada da yazılıb Night Party, All Inclusive, hər şey burada yəni. Proqramlar, tədbirlər qeyd olunur. Bütün gəmilərin, yaxtaların öz informatorları var, infocuları var.
sizi dəvət edirlər və bütün bilgiləri verirlər. Yaxtaların çoxu hələ burada yoxdur. Yəqin ki, turlara çıxıblar. Bu boş ərazilərdə çox böyük gəmilər dayanır. Qarşıda var. Türk dilində təknə deyilir, yəni təknə turu. King of the Sea. Daha bir böyük təknə. Orada Robin Hood gecə klubudur. Yanında Soho gecə klubu var. Hava istidir, amma biraz da külək var, sərindir, qəşəng. İbiza yaxtası burada var. Əməliyyat dostlar, bu yol bizdə axıra kimi gedir. Və orada gömrük məntəqəsi var, kale var. Oradan da baxın, o daş yollar barmağımla göstərirəm. Orada da gəzmək mümkündür. Ta Mayaka qədər insanlar orada ayaqla gəzirlər. Oturub dənizə baxmağa yerlər var. Və s. Viking Line gəmisi. Qarşıda baxın, bir dənə yanmış gəmi var. Bəli, deməli bu yaxınlarda bir dənə hadisə olmuşdu. Mətbuatdan biz gördük, sosial şəbəkələrdən. 2 dənə gəmi yanmışdı səhər saatlarında. Tam səbəbi deyə bilmərəm. Və o yanmış gəmilərdən biri, ən böyük təknələrdən biri yandı. Bu da onun qalığıdır, kül olub, qapqara. Adamlar çoxdur, turistlər də çoxdur artıq. Otellərin bəziləri çoxsa açılıb. Turistlər gəlib, yəni turistlər bura sadəcə otelə gəlmirlər, öz şəxsi evlərinə də gəlirlər, şəxsi yəni binalarda, apartamentlərdə kiralayırlar. Bu da yanmış gəmi. Siz də yəni Alanya gəlmək istəsəniz, şərt deyil ki, sırf oteldə qalmalısınız. Otel səviyyəsində, 5 ulduz səviyyədə binalar var, evlər var, hovuzlu, qapalı hovuzlu, hər şey var da yəni. Belə evlər də kiralaya bilərsiniz, yaşamaq üçün, istirahat etmək üçün. Buradan biraz dənizə yaxınlaşaq. Gəmilər tura çıxıblar, yerləri boşdur. Qəşəng dənizin sahili. Biz isə yavaş-yavaş qabağa doğru gedirik. Orada balıq əkmək restoran var. İnşallah növbəti video oradan olar. İzləməyə davam edin. Çox gözəldir, tam burada yerləşir, yəni dənizin kənarında və gözəl restorandır. Oradan videomuz olacaq. Əziz dostlar, Alanya haqqında nə deyə bilərəm? Çox huzurlu yerdir, yəni sakit yerdir, balaca bir yerdir, 300-400 min əhalimiz var. Əksəriyyəti yerlilərlə yanaşı, xaricilər də çoxdur. Hamı mehriban yaşayır. Baxın, bütün insanlar güləriz, gəzirlər, istirahat edirlər. Hər bayramlarda başqa-başqa şəhərlərdən çoxlu yerlilər bura axın eləyir. Aprel-may ayından etibarən turizm sezonu başlayır. Hər yerdə turistləri görürük. Turizm, yəni bura turizm şəhəridir. Şəhərdə turizmdən başqa gəlir yeri demək olar ki, yoxdur. Turizm və inşaat sektoru ən inkişaf eləmiş sahələrdir. Ona görə bilirsiniz, turizm olan şəhərlər həmişə dinamik olur, hərəkətli olur, əyləncəli olur. Bir o qədər də sakit, qəşəng Alanyanın məhəllələri var, rayonları var. Yaşamaq üçün əlverişli iqlim, təbii meyvələr, təbii qidalar. Çoxdur burada. Baxın, bu da balaca tur təknəsidir. Adamlar oturublar, birazdan çıxacaqlar dənizə doğru.
Azan səslənir. Biz artık Alanya qalasına doğru yaxınlaşırıq. Bu tərəfdə yenə bir neçə dənə özəl yaxtalar var. Qarşıda da bir neçə dənə yaxta var. Sağda isə çox gözəl bir restoran açılıb. Ömərağlı restoran, çox səviyyəli mənzərəsi var. Orada İzmir balıq restoranı, oradan videomuz var. Bu restoran da çox gözəldir. Burada da olmuşam bir dəfə. Oradan da qəşəng konsepsiyası var. Çox qəşəngdir. Bu isə diving sevənlər üçün gəmidir. Burada suyun altına enirsiniz və suyun altını kəşf eləmiş olursunuz. Artıq hamı yay geyimindədir. Qol açıq, isti. Kleopatra yaxtası. Bu yaxta isə satılıqdır. Balaca bir gəmi yaxta. Təkinə satılıq zərrə. Artıq bu hissələrdə hər yerdə balıqçı kafesi adı altında balıqçılar kafesi. O balıq əkmək restoranıdır. Ora hər zaman dolu olur. Oradan artıq iyi vurur. Buradan yəni qoxusu və balığın qoxusu yayılır. Çox gözəl bir yerdir. Növbəti video orada olacaq. Bu da satılır for sale. Nömrəsi də yazılıb. Qarşıda isə gözəl Alanya qalası var. Bəli, əziz dostlar, biz artıq balıqçılar kafesinə gəldik, çatdıq. Növbəti videom buradan olacaq, baxarsınız. Qarşıda da bir neçə dənə restoranlar var qəşək. Amma ən orijinalı məncə buradır. Dənizin sahilində oturub istirahat eləmək mümkündür. Sağollaşıram. İnşallah növbəti videolarda görüşərik. Sağ olun, var olun.